Dostlar salam, hər vaxtınız xeyir olsun. Bir müddət öncə Sima tətbiqi, həmin tətbiqdə qeydiyyat, rəqəmsal imza və üstalma sistemləri ilə bağlı maraqlı bir video hazırlamışdım. Həmin videonu əgər izləməmisinizsə, məsləhətdir ki, yuxarıdakı kart vasitəsilə tapıb izləyəsiniz, daha sonra bu videoya keçid eləyəsiniz. Bu videonun mövzusu Asan Loqindir. Asan Loqində necə asan qeydiyyatdan keçmək olar? Bildiyiniz kimi Asan Loqina daxil olanda bir neçə qeydiyyat imkanı bizi qarşılayır, lakin Sima vasitəsilə çox rahatlıqla heç bir əlavə vasitəyə ehtiyac olmadan daxil ola bilirik sistemə və bu videoda asan loqina sima vasitəsilə daxil olmağı addım-ba-addım izah eləyirəm. Mobil cihazlarımızdan asan loqina daxil olmaq üçün bizə ilk olaraq identifikasiyanı həyata keçirmək lazımdır. Bunun üçün də sima tətbiqini cihazımızın əməliyyat sisteminə uyğun olaraq App Store-dan və ya da ki Play Store-dan axtarışa verib smartfona quraşdırırıq. Tətbiq smartfona quraşdırıldıqdan sonra openə basıb tətbiqə daxil olmaq lazımdır. Burada şərtlər və qaydalarla tanış olub qeydiyyat düyməsinə sıxırıq. Şəxsiyyət vəsqan növü tələb olunur. Yeni nəsil və yoxsa ki, köhnə nəsil olduğunu seçməliyik. Müvafiq olaraq mən də yeni nəsil olduğu üçün yeni nəsil seçib davam edin düyməsinə basıram. Sənədi təqdim eləmək tələb olunur. Yenə də davam etə basıb scan etmək seçimini eləyirəm və şəxsiyyət vəsiqəmin arxa hissəsini scan edirəm. Eyni zamanda lazım olsa, şəxsiyyət vəsiqəniz yanınızda olmasa oradan qalereyadan da şəkli yükləmək mümkündür. İndi növbəti video identifikasiya mərhələsidir. Burada eynəminizi çıxarıb işıqlandırma yaxşı olan bir yerdə üzümüzü skan etdirməliyi buraya. Hal-hazırda üz axtarılır və üzümü tapdı. Üzümü yavaşca bu halقانın ətrafında hərəkət elətdirməliyəm. Özünüz indi ekranda tam olaraq görürsünüz və simanın təhlili prosesi hal-hazırda başlayıbdı. Üzümün detallarını təhlil edir və biz gözləyirik ki, bu proses başa çatsın. Hal-hazırda uğurlu əməliyyat bildirişi ekrana çıxdı və canlılıq testi qarşımıza çıxır. Bu mərhələdə bizə təqdim olunan nümunə üzrə əməliyyatları həyata keçirməliyik. Məsələn, gülümseyin. Gülsmədim hal-hazırda. Və hal-hazırda qeyd aldı gülümsəməni və kəsicimə nöqtəsini yaşıl nöqtə üzərinə yerləşdirin bildirişi çıxıbdı ekrana. Bu tam mərkəzi yaşıl nöqtə üzərinə gətirməliyəm və gətirdim. Bu da uğurla qeyd alındı. İndi məndən pin kod tələb olunur. Bu pin kodu yaxşı yaddımızda saxlamalıyıq. Sənədlərin təsdiqi üçün lazım olan pin koddur. Mən bura 6 rəqəmli bir pin kodu daxil edirəm və növbəti mərhələdə yenidən həmin pin kodu təkrar olaraq bura daxil edirəm. Hal-hazırda sima rəqəmsal imzamız elektron formada yaradılır. Ekranda da hal-hazırda proses gedir və çox qısa bir müddət ərzində bu elektron imzanı yaradacaq və ekranda bizə təqdim eləyəcək və bundan sonra artıq biz rahatlıqla asan loqin vasitəsi ilə sistemə daxil ola biləcəyik. Hal-hazırda uğurlu əməliyyat şərhası ekrana gəldi və xoş gəlmisiniz yazıldı və gördüyünüz kimi ana ekranda mənim şəxsiyyət vəsiqəmin məlumatları ekrana çıxdı. İndi bizə lazım olan asan loqin sisteminə mobil cihazımız vasitəsilə daxil olmaqdır. Chrome-a daxil oluram. Burada sima rəqəmsal imza ilə girişi seçirəm və daxil ol düyməsini asıram. Bu zaman birbaşa Simaya məni yönləndirir, yəni tətbiq olaraq artıq məndən bayaq daxil elədim pin kodu tələb eləyir. Gəlin həmin pin kodu daxil eləyək və Girişimimizi təsdiqləyək. Bu zaman identifikasiya mərhələsi başlanılır və asan loqina girişi təsdiq et düyməsinə sıxaraq təsdiqləyirəm. Müraciət təsdiqlənir, nəticə yüklənir və gördüyünüz kimi avtomatik olaraq məni Chrome-a qayitardı və Chrome vasitəsilə asan loqina keçid elədim. Artıq sistemə daxil olmuş oldum. Yəni bu qədər sadə, bu qədər asandır. Siz hər dəfəsində üzünüzü skan etməyəcəksiniz. Bu sadəcə birinci dəfə üçündür, yəni qeydiyyat prosesi üçündür. Yəni istədiyiniz zaman Chrome daxil olub bu qeydiyyatı keçdikdən sonra asan loqina daxil olanda sadəcə sima tətbiqi ilə yönəldəcək, orada kodu daxil edib təsdiqləyəcəksiniz, avtomatik olaraq asan loqin sisteminə daxil olmuş olacaqsınız. Dostlar, əgər asan loqin sisteminə kompüter vasitəsilə daxil olmaq istəyirsinizsə, bu da olduqca rahat və sadədir. Sayta daxil olursunuz və sima rəqəmsal imza ilə Giriş seçimini edirsiniz. Mobil cihazda isə Sima tətbiqinə daxil olub aşağıda olan QR kod seçimini eləyirik. Bu zaman QR kodu oxutmaq lazımdır ekranda çıxan QR kodu və bu QR kodu oxutduqdan sonra smartfonda yenidən bizdən pin kod tələb olunur. Gəlin həmin pin kodu yenə daxil eləyək, identifikasiya aparılsın və yoxlanılsın və Asan login-dən bildiriş gəldi, təsdiq et düyməsini basıram və kompüterdə ekrana baxıram ki, avtomatik olaraq Asan login sisteminə keçid baş verdi. Yəni bu sadadır, bu qədər asandır. Yenidən qeydiyyata ehtiyacı yoxdur. Sadəcə pin kodumu daxil edirəm, identifikasiyamı təsdiqləyirəm, sistemə daxil oluram. Belə dostlar, bu gün sizlərə asan loqin sisteminə daxil olmağın ən asan qaydalarından birini izah etdim. Ümid edirəm ki, maraqlı oldu. Bu video bir çoxlarına kömək olacaq. Siz də belə videoların davamlı olmasını istəyirsinizsə, rəy bölməsində fikirlərinizi mənimlə bölüşün, kanala abunə ol, bildirişləri açmaq da yaddan çıxmasın. Hey, sağlığa gördün. Bu videoda sənə maraqlı olardı. Məncə mütləq izləməlisən.